ki çoxumuza bu sual uşaqlıqda tez-tez verilib. Böyüyəndə kim olacaqsan? Əslində biz böyüdükcə, dünya görüşümüz dəyişdikcə, peşələrlə bağlı, hisslərlə bağlı arzularımız da dəyişir. Bu gün Dünyanın əmək bazarının tələb olunan peşələri artmaqdadır. Bəs bu peşələr hansılardır? Biz bu peşələrdən nə qədər xəbərdarıq? Kim olacaqsan velişi məs bu niyyətdən hazırlanır. Biz hər buraxılışımızda bir peşədən danışırıq. Bugünkü mövzumuz kiber təhlükəsizlikdir. 193 nömrəli məktəbin şagirdləri qonağımızdır. Eyni zamanda bizim mütəxəssisimiz Eşən Səfərov. Xoş gəlmisiz Eşən müəllim. Çox sağ olun. Təşəkkür, təşəkkür edirəm velişimizdə e. iştirakınıza görə. Dostlar sizə təşəkkür edirəm. Xoş gəlmisiniz. Necəsiz? Axşamınız Maraqlı mövzudur. Yəqin ki, bilirsiniz ki, kibertəhlükəsizlik bu gün müasir peşələr sırasındadır və çox tələb olunan. Bu kadrları çox axtarırlar. Görək nəyə görə kibertəhlükəsizlik sahəsi ixtisası çox axtarılan peşələr sırasındadır. Əişan müəllimlə söhbət edəndə yəqin ki, bu suallarınıza cavab tapacaqsınız və verili şərzdə də suallarınız olarsa, siz Əişan bəyə suallarınızı verin, istədiyiniz cavabı alın. Əişan bəyi tanıyaq bir az. Neçə ildir bu sahədəsiniz? Mən ümumi olaraq, hərdəsə 9 ildir bu sahədəyəm. Sadəcə bu sahəyə gəlməmişdən öncə ilk biliklərimi IT sahəsi üzrə ə, almışam və tədricən yönlənmişəm sifr kibertəhlükəsizlik üzrə. Çünki bu sahə həqiqətən qeyd etdiyiniz kimi çox ə, böyük tələbatı var, çünki rəqəmsal transformasiya olduğu üçün mən bu sahəni sırf seçmişəm. Əşin e, və yaxşı məqama e, toxundunuz. E, mən diqqət elədim ki, siz dediniz, bu sahəyə gəlməzdən öncə əvvəl elə IT sahəsi üzrə, yəni bilikləriniz olub. Mütləq lazımdır mı IT sahəsi üzrə biliklərə malik olmaq? Yəni deyək ki, bir adam sıfırdan başlamaq istəyir və bir anlıq qərar verir ki, mən kibertəhlükəsizlik üzrə mütəxəssis olmaq istəyirəm. Onun üçün öyrənmək çətin olar, onda belə çıxır ki. Xeyr, çətin olmaz. Sadəcə baxır bu insan bu fikri, bu düşüncəni hansı yaş həddində qərar verirsə, Təbii ki, IT bilikləri əhəmilidir. Kibertəhlükəsizlik biz bildiyimiz sadəcə texniki infrastrukturun qorunması praktikasıdır. Bunun çində dərin şəbəkə bilikləri, sistem bilikləri və kod, statik kod, ə, dinamik kodun ə, oxunması, anlaışı mütləqdir. mütləqdir. Belə dostlar, ona gəlin keçək suallara. Kim sual vermək istəyir birinci? Siz özünüzü təqdim eləyin tam yaxşı. Salam, mən Nizamat Muxtarov. Məsələn, bu nə deməkdir ki, kibertəhlükəsizliklə informasiya təhlükəsizliyi arasındakı fərqlərdən də məmarətdir. İnformasiya təhlükəsizliyi əhatə sahəsi böyük və genişdir. İnformasiya təhlükəsizliyi məlumatın ə, formasından asılı olmayaraq fiziki və yaxud elektron ə, formada qorunmasını tədbirlərin ə, kompleks şəklinə icrasına informasiya təhlükəsizliyi deyilir. Bu, məsələn, ə məlumatın fiziki şəkildə ola bilər qorunması, bu məlumatın insanlar arasında qorunması, onun konfidensiyənin təmin edilməsi, həmçinin elektron mübadilə sistemlərinin ə, təbii fəlakətdən, qəsdlə və təsadüfən bu kimi hallardan amillərlə qorunmasıdır. Kibertəhlükəsizlik isə sırf texniki infrastruktur, məlumatları və onun obyektlərinə yönələn bir tədbirlərdir. Yəni o sırf ə, harda baş verir kiber təhlükəsizliklə bağlı mühafizə? O bəli, o avadanlıqların mühafizəsidir, orada sazlanan funksiyalardır, ondan sonra ə, orada qorunma mexanizmləri var, orada cihazlar var. Amma informasiya təhlükəsizliyi məsəcrlər arasında da ola bilər, belə başa düşdüm. Necə necə dediniz onu? Yəni fiziki Fiziki elektron mübadilə, mübadiləsi. Mübadiləsi olur. Yəqin ki aydındır sualın cavabı, bu fərqləri var. Sonra dostlar, kimin sualı var? Buyurun. Salam, mən Əliyev Isa və mənim sualım bundan ibarətdir. Kibər hücumdan qorunmaq üçün nə etmək lazımdır? Təşəkkür edirəm sualınız üçün. Kibər hücumdan qorunmaq üçün ilk növbədə istifadəçilərin E, işçilərin ayıq sayğıq olması üçün təlimlər keçirilməlidir, kibertəhlükəsinin önəmi izah olunmalıdır. Ondan əlavə şəbəkə perimetrləri e, təmin olunmalıdır. Bunun üçün şəbəkə divarlarından istifadə olunmalıdır. Ondan əlavə olaraq kompüterlərinin təhlükəsini təmin etmək üçün antivirus proqram təminatlarından istifadə olunmalıdır. E, digər e, tədbirlərdən isə istifadəçilərin icazə hüquqlarının idarə olunmasıdır. Düzgün email, məsələn, yazışma elektron mübadiləsi necə olmalıdır, onun izah olmalıdır və sayrə tədbirlər. Yəni bu tədbirlər çox genişdir. Gəl da bir kimi sal üzərindən deyəsə e-mail dedik. Daha çox yəni sosial şəbəkələr üzərindən belə danışaq. Uşaqlar yəqin ki çoxsuz sosial şəbəkələrdən istifadə edirsiniz. Məsələn, sosial şəbəkələrdə bax ki bir hücumlardan necə qorunmalıdırlar? Sosial şəbəkələrdə ilk növbədə ki bir hücumlardan qorunmaq üçün şifrə güclü şifrə təyin olunmalıdır. O şifrələrdə 8 simvoldan artıq istifadə olunmalıdı. Həm rəqəm, həm böyük hərflər, ondan əlavə olaraq bu şifrələri digər qohum tanışdı onlara ötürülməməəlidir. Şifrələr təyin olunarkən addı, doğum tarixidir, belə bir məlumatlardan istifadə olunmamalıdır. Və indiki gənclərə də tövsiyəm odur ki, sosial şəbəkələrdə yerləşdiyi özləri barədə məlumatları təhlil aparıb və nə kimi ziyan ola bilər, onu bu sualı verərək həmin məlumatı yerləşdirməmələri tövsiyə görürəm. Çünki dünya praktikasında Ən çox hücumlar ə, məhz ə, kəşfiyyatdan başlayır və ə, kəşfiyyat mənbəyi kimi sosial ə, şəbəkələr bunun çox, çox böyük ə, fürsətlər yaradır. Çox sağ olun. Dostunuzu ötürün ə, mikrofonu. Mənim adım Ziya Abbaszadır və mənim sizin üçün sualım var. Kibir gigiyena nə deməkdir? Kibir gigiyena ümumi kompleks tədbirlərdir. Bu ilk növbədə bayaq qeyd etdiyim kimi ə, işçinin təlimindən irəli gəlir, yəni ki, təlimlər keçirilməlidir. Ondan sonra siyasətlər tətbiq olunur. Təmiz masa siyasətidir. Şifrələrdir, məsələn, ə, hansısa sistemə tətbiq olunan şifrələri insanlar çox vaxt unutqan olurlar və bu şifrələri ə, öz monitorlarında, hansısa bir kağızda yazılı şəkildə, klaviaturanın altında saxlayırlar. Ə, bu... Təmiz masa dediniz, üzr istəyirəm, o nə idi? O anlaş nə deməkdir? Təmiz masa siyasəti odur ki, ə, insan işlədiyi müvəttən masada həmişə çalışmalıdır. Konfidsial məlumatlarla işləyirsə, onu ə, sağlam bir yerdə saxlamaqaldı, qorunmalıdı, açıq olmamalıdı. Sonra, yəni şəxsi məlumatlarınız şəxsi işləndə bilməli, işlə bağlı ətiyyat tədbirləri olmalıdı. Məsələn, işləyərkən hətta bir konfidsial sənədin üzərində işləyəndə masanın üzərində çox vaxt biz xoşlayırıq çay içməyə, kofe içməyə. Yəni bu kimi ehtiyatsızlıq da dağılaraq e kompüter sıradan çıxarılır və konfidsial məlumatın e əl çatanlığı pozulur. E bu kimi e tədbirlər məsələn biz izah eləyirik, gigiyenadan ibarət. Şifrəni qeyd etdiyim kimi şifrə 8 simvol olmalıdır. Şifrədə simvollar, böyük simvollar, rəqəmlər istifadə olunmalıdır. Ondan əlavə, internetdən düzgün istifadə olunmalıdır. İnternet iş saatlarında sırf iş üçün nəzərdə tutulub, iş məqsədi üçün istifadə olunmalıdır. Ondan sonra e-mail vasitəsilə yazışmalar biz bildiyimiz kimi korporativ mühitdə bütün yazışmalar e-mail üzrə gedir və hücumların bir növü də e-mail üzrə baş tutur. Bunun üçün də gözdəmatdınız mənbədən məktub daxil alır, e, daxil olursa, o məktubu e, dəqiq incələmək və yaxud da bilmirsinizsə, dediyimiz informasiya təhlükəsizliyi mütəxəssisinə yönləndirmək tövsiyə görürük və e, informasiya təhlükəsizliyi mütəxəssisi onu incələyərək e, lazımi tövsiyələri verir. Ondan əlavə e, vəsayira komplekslər var, tədbirlər var. Məsələn, sahəd e, harasa bir əzamiyyətə gedəndə kompüterdən necə istifadə etmək lazımdır? Hansısa USB daşıyıcı dediyimiz alətdən istifadə edərkən iş kompüterində istifadə etməməli də, əgər şəxsi bu USB daşıyıcısısa, şəxsi USB daşıyıcısını taxmağa ehtiyac yarandıqda mütləq antivirus proqram təminatı ilə bunlar yoxlanılmalıdır. Və sائرə-sائرə, yəni ki bu ə, komplekslər çox genişdir. Mən bir ə, məsələni qeyd eləyim. Biz son vaxtlar çox tez-tez eşidirik ki, bizə zənglər gəlir, hansısa kart hesablarımızın, evet. yəni banklardan zənglər gəlir və elə nömrələr seçilir ki, birbaşa da bank nömrələrinə oxşuyor. Yəqin ki, sizin də qarşınıza çıxıb bu xəbərlər sosial şəbəkələrdə və o adamlar bilməyiblər kartlarının nömrəsini deyiblər və məlum olub ki, bu haker hücumlarıdır, kibər hücumlardır və eləcə də məsələn deyək ki, sosial şəbəkələrdə bizə linklər gəlir, şəxsi hesablarımıza, hətta dostumuzdan link gələ bilər. Biz artıq onu əvvəl bilmirdiyik, açırdıq istənilən linki. Sonra məlum oldu ki, viruslar yayılır bu link vasitəsilə. Yaxın adamlarımızın vasitəsilə bizə linklər göndərilir və şəxsi hesablarımız, məlumatlarımız ələ keçirilir. Bunları necə ayırd etmək olar? Çox gözəl sualdır. Bugünkü gündə buna çox böyük önəm yetirməli lazımdır. Bildiyimiz kimi, e, hakerlər e, bir neçə növlərdən istifadə eddilər. Bu növlərdən də biri, məsələn, sosial mühəndislikdir. Məsələn, sosial mühəndislikdə zəng edərək, yəni heç bir müdaxilə etmədən, sadəcə insana psixoloji təsir göstərərək, insanda təşvish hissi yaradaraq onun konfidsial məlumatlarını əldə etməyə çalışırlar. Məsələn, hər hansı bir bank hesabınızla bağlı olan mübadilədə Ə belə bir təsvir yaradırlar ki, siz indiyə hansısa bir böyük məbləğ ödənişi etmişsiniz, biz bunu təhlükəsiz səbəbindən saxlamışıq. Bunu müəyyən etmək üçün siz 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 deyirsiz, sizdən kart məlumatlarını istəyirlər. Heç vaxt kart məlumatlarını ötürməyi tövsiyə görmürəm. Bunun üçün ər hansısa bankdarsa mütləq banka yaxınlaşmaq lazımdır. Çünki heç vaxt bank mütəxəssisi sizdən konfidsial məlumatı telefon üzərindən istəmaz. Bu kimi məqamlara diqqət yetirərək daha ayıq sayiq və ə, nəzərə alaraq ki ə, rəqəmsal transformasiya olduğu üçün və biz ə, bir rəqəmsal mühitdə yaşadığımız üçün bu məlumatlar əl çatandır. Bunu da məsəl özümüzlə bilmədən verə bilərik. Onun üçün daha diqqətli olmaq lazımdır. Siz qeyd elədiniz kimi ə, hər hansısa bir link göndərilir. O linkdə Bəli, bu da hakkerlərin bir e, hücum növüdür. Onlar hansa bir bankın saxta saytını yaradaraq onu elə bir formada yerləşdirirlər ki, arxa fonda siz e, bilirsiniz ki, bu doğru saytdır və öz şəxsi kabinetinizin məlumatlarını daxil edərkən siz arxa fonda öz məlumatlarınızı üçüncü tərəfə yönləndirirsiniz. Bunun üçün əmin olmaq üçün e, saytların təhlükəsizlik sertifikatları var. Ona önəm yetirmək lazımdır. Çünki e, bu sertifikatlar, eee, hansı qurum tərəfindən verilir və bunları e, alqoritm, yəni kriptoqrafik şifrələrlə e, şifrələnir və bunları əldə etmək üçün daha da e, çətin olur. Yəni bu saytlar e, hakerlərin işlərini bir az da mürəkkəb edir. Onun üçün ə, ən ilk növbədə sertifikata, saytın doğru olduğuna ə, diqqət yetirmək lazımdır. Siz diqqət yetirsəniz, saytın link olan bölməsində haçar işarəsi var. O haçar işarəsi heç vaxt da qırmızı olmamalıdır. O haçar işarəsi onu bildirir ki, həmin saytda sertifikat tətbiq olunub və təsdiqlənib. Çox maraqlı detallardır. Dostlar, kimin sualı var? Buyurun. Ə salam, mən Hacıev Maksud. Mənim sualım belədir ki, SQL injection-lardan necə qorunmaq olar və DDoS atakalardan, denial of service atakalardan qorunmaq olar? Çox gözəl sualdır, çox dərin sualdır. Bilinir ki, əməkdar bu sahəyə üzrə maraqlanır. DDoS var və DoS var. DoS bildiyimiz kimi servisin dayanmasıdır. Bu o hallarda olur ki, hansı bətniyyətli şəxs hansı bir resursu, hansı bir elektron mübadilə sistemini əlçatanlığının pozulması üçün buna çoxlu sorğular göndərir və bu çoxlu sorğular əsasında avadanlığın yetərincə gücü çatmadığı üçün və bu avadanlıq cavab vermir sorğulara. Bu sistemin yani dayanması deməkdir. Ondan qorunmaq üçün təbii ki, alətlər istifadə olunur, hansı ki, ilkin mərhələdə onları aşkar edir. SQL injection-a gəldikdəsə, SQL injection biz bildiyimiz kimi çoxlu resurslar və servislər var ki, hansı ki, məlumatları özlərində saxlamaq üçün database servislərdən istifadə edirlər. Bunlara ə, müdaxilə üçün SQL injection deyilir. SQL injection hansa bir komanda sətrində məlumat ə, ötürülür databazaya və həmen databazada istədiyi dəyişiklikləri və hər hansı lazım olan məlumatı oradan çəkə bilər. Bunun üçün ə, indi ə, kompleks tədbirlər görülür. Ə, sorğuların düzgün icra formasını ə arxa fonda məsələn gəlsək development sayəsində var front-end development, var back-end development. Bu ə, sorğuların düzgün tənzimlənməsinə vaxtında nəzarət yetirmək lazımdır. Yəni ki, ə, bu sorğuda hansı cavablar qarşılılanmalıdır. Bunu dərsinə almaq üçün təbii ki, ə, kod yazılanda proqram təminatı üçün pulları e, təhlükəsizlik mütəxəssis tərəfindən təhlil aparılır və mövcud riskləri e, analiz edərək bunun qarşısını alır. Və bunun içində indi hal-hazırda e, bildiyimiz kimi WAF deyilən e, alətlər istifadə olunur. O e, alətlər e, düzgün sazlanaraq hətta SQL injection-ların qarşısında alır. Çox təşəkkür eləyirəm. Sağ olun. Aydın oldu cavab. Hoşunuza gəldi. <laughs> Çox sağ olun. Kimin sualı varsa eşidək. Salam, mən Əli Abdullayev və mənim sualım odur ki, kibertəhlükəsizlik e, ixtisası üçün hansı beynəlxalq sertifikatlar əldə etmək lazımdır? Hə, e, kibertəhlükəsizlik üçün e, çox geniş e, sertifikatlar var. E, məsələn, ilk növbədə başlamaq olar CompTIA Security bildiyimiz sertifikat var. Sertifikat e, Ethical Hacking var. Ə, sonra digər offensive security certificate e, professional ə, ondan başlaya bilərsiniz. Məsələn, ə, digər artdıqca idarəçilik vəzifəsinə gəlib çatdıqca var security information service manager b kimi sertifikatlardan yəni əldə, ki, əldə edə bilərsiniz. Əşin bəy, ümumiyyətlə kiber təhlükəsizliyi mütəxəssisi olmaq üçün aşağı pillədən yuxarı biləyə doğru onlar da yəqin kateqoriyaları var. Və hansı kateqoriyalardır? Bu hansı yəni mərhələdən keçmək lazımdır? İlk növbədə ə, mən tərcümə əsaslanaraq kompüter nədir, kompüterin işləmə prinsipini anlamaq lazımdır. Ə ondan sonra proqram təminatları, təminatlar, əməliyyat sistemləridir. Necə qurulur, necə işləyir, funksionallığı nədir? Və ə, geniş olaraq biliklər artıq şəbəkəyə tərəfə yönənlənir. Şəbəkə biliklərinizi artırmalısınız. Sistem biliklərinizi artırmalısınız. Sistem dedikdə ə, korporativ mühitdə sərvərlərin bir mühitdə çalışması üçün sistem deyirlər. Və ondan sonra ə, bildiyimiz kimi Linux Unix bilgilərinizi e, sertifikata bir dənə də da əlavə məlar var Red Hat sertifikatları hansı ki e, Linux biliklərini artırır. Ondan da əlavə texniki sertifikatlardan e, səvai mən tövsiyə edərdim. Beynəlxalq sertifikatlar ISO 27001 kimi sertifikatlardır, NIS sertifikatlarıdır. Yəni bu sertifikatlarda tövsiyələr verilir. Bu təhlükəsizlik sistemi necə qurulmalıdır və hansı məqamlara diqqət yetirməlidir. Bu ə, tövsiyə xarakterli sertifikatlardır. Amma bugünkü gündə ə, çox ə, şirkətlər çalışırlar ki, bu sertifikatları əldə etsinlər. Məsələn, ISO DS sertifikatıdır. GDPR sertifikatlarıdır. Hansı ki, eee məxfi məlumatların qorunmasıdır, kart məlumatların qorunmasıdır. Bu kimi sertifikatlar lazım. Bəli. Əşənbə, bu sertifikatların əldə olunması üçün müəyyən dərəcədə hazırlıq lazımdır. Deyək ki, peşekarları yönləndirmək lazımdır. Belə mütəxəssislər varmı ki, məsələn, indi Azərbaycanda bəlkə özəl kurslar deyək və yaxud müəllimlər tərəfindən öyrədilirmi? Yoxsa yol göstərənlər varmı, yoxsa ancaq hər kəs özü Bu işləri görməlidir. Təbii ki, var. İlk növbədə mən düşünürəm ki, insanın öz marağından hər şey irəli gəlir. Kim məsələn özü məlumatını mənimsəyə bilirsə, düzgün mənbədən axtara bilirsə, bugünkü gənclərimizdə mən düşünürəm ki, yetərincə imkanlar və fürsətlər var. Məsələn, YouTube platformasında, internetdə çoxlu kurs platformaları var. Ondan əldə edə bilərlər. Bəli, yəni ki onlaynla da əlavə bizdə ə, kurslar var, yeni-yeni bu sahə üzrə açılır. Oradan da öz biliklərinizi artıra bilərsiniz. Çox sağ olun. Dostlar, kimi səhli qaldı? Aha, sizin. Özünüzü təqdim eləyin. Salam, mən Vəläxmədoğfəldar və məndə belə sual var. Hakerlər kimdir? Yəni daha doğrusu belə deyək, kibertəhlükəsizlik mütəxəssisi hesab eləmək olarmı hakerləri? Biz bu bəzən bunları hamsını eyniləşdirirlər. Eyni adamlardılar? Xeyr, ə, təbii ki, niyyətlər fərqlidir. Hakerlər bədniyyətli şəxslərdir. Onlar ə, törətdiyi ə, addımları ə, nəyinsə müqabilində edirlər. Məsələn, pul müqabilində və ya öz ə, şəxsi maraqlar əsasında bunları edirlər. Kiber təhlükəsizlik mütəxəssisi e, bu kimi insanlardan qorunmaq üçün. Hətta onları belə deyək də, oğrular hesabı, onlayn oğrular hesabı eləməyə ular, cinayətkar hesablamaqlar və kiber təhlükəsizlik də adından göründü ki, bu cür mütəxəssislər də o təhlükəsizliyi təmin edən şəxslərdir. Və belə aydınlaşdırmalılar yəqin ki. Hətta ki, hakerləri e, e, kiber terrorizmə də aid etməyə olurlar. Ha. Yəni o dərəcədə belə deyək biz hərmüşə eşidirik hakirlər Nə işdə məşğuldullar? Bəzən kimsə hacker olmağını, peşəkar hacker olmağını fəxr edir. Mən belə adamlar da görmüşəm. Hə ki, biz eşidirik, həmsa bank hesablarına girirlər, kimnəsə şəxsi hesablarını oğurlurlar və o da böyük əslində düşünürəm ki, hər hansı bir bacarıq tələb eləyir, bilik bacarıq tələb eləyir. E, yəni o sahə onu da bilmək hər hansı bir bacarığa söykənir, amma e, əslində yaxşı iş deyilmiş. İndi biz öyrəndik mütəxəssisdən ki, tam başqa işləri imiş. Kibertəhlükəsizlik mütəxəssisi ayrı, hackerlər ayrı. E, Yəni belə danışaq Elşənbəy. Ümumiyyətlə bax kiber təhlükəsizliyi üzrə indi uşaqlarımız 9-cu sinifdə təhsil alırlar. Çoxu bir nəfər siz deyəsən Nicat, siz 11-ci sinifdə. Siz hansı sahəyə yönəlmək istəyirsiniz? Mən əslində kiber təhlükəsizliyi sahəsindən çox software engineering, computer science sahəsinə yönəlmək istəyirəm. Aha, çox gözəl. Uğurlar olsun. Əlbəttə bu sahə də oxuyub gələcəkdə. Bu sahəyə çox mütəssisəmə. Sizdən böyük uğurlar gözləyirik. <laughs> Təşəkkürlər. <laughs> çox sağ olun. Sizin bəs aranızda artıq ixtisasınızla bağlı qərar vermişisiz? Kim olmaq istəyirsiniz? Məsələn, mənə maraqlıdır, kim olmaq istəyirsiniz siz? Əm, əslində hal-hazırda mən daha çox iqtisadiyyata e, yolunu tutmuşam, lakin mənim fikrimdə kompüter science ixtisası da var. Çünki özüm uşaqlıqdan bəri kompüterə bağlı böyük maraq göstərmişəm, belə üst animasiya və sairə. Ona görə də ola bilsin beçə də kompüter ixtisasına gedim. Amma ha, hə, yenə yəni seçimlər dəyişə bilər. Görsən artıq uşaqlar elə hə. məqamdadılar ki, 9-cı sinif, 8-ci sinif, ə, hətta bir də görsə 10-cu sinifdən fikrini dəyişənlər olur. Ümumiyyətlə biz əvvəllər ə, hansı uşaqlara elə özümüzün dövrümüzdən götürürəm, bizə sual verəndə ki, kim olmaq istəyirsiz? Bizim dövrümüzdə peşələr az idi və yaxud da biz bilmirdik. Xəbərdar deyilir də indiki kimi sizin dövrünüzdəki kimi hər şey əl, əl çatan deyildi. Biz ancaq bilirdik ki, həkimdir, müəllimdir, mühəndisdir, polisdir. Ancaq bu ixtisasların adını çəkə bilirdim, amma indiki uşaqlar ə, çox maraqlıdılar, dünya görüşləri daha zəngindir. Görürsüz, biz sizə sual veririk, siz artıq müasir peşələrin adlarını çəkirsiz. Kim olmaq istədiyinizlə bağlı qərarlarınızı düşünürəm ki, düzgün verə bilirsiz və bu çox böyük uğurdur sizin üçün, gələcək karyeranız üçün. Mən sizin hər birinizə uğurlar arzulayıram. Bilmirəm indi bu kibertəhlükəsizliklə bağlı danışdıq, sizin üçün nə qədər maraqlı oldu. Bəki də tərəddüd edənlər, artıq hələ ki o seçim eləmək ərəfəsində olanlar fikirlərini dəyişib Elşən bəyindən ilhamlanaraq kiber təhlükəsizlik sahəsinə də yönələ bilərlər və kiber təhlükəsizlik sahəsi bilmirəm e, gəlirli sahə hesab etmək olar mı? Çünki adətən insanlar həm də karyera seçimləri eləyəndə, iqtisad seçimləri eləyəndə düşünürlər ki, e, bu sahədən yaxşı gəlir əldə ediyim. Çünki bütün o, deyək ki, məqsədlər, məqamlar, məramlar bəzən görsən ki, gəlir üzərində qurulur. Nə tövsiyə edirsiniz gənclərə? İlk növbədə mən seçdiyi e, sənədi deyim, peşənimi sevməyi tövsiyə edirəm onlara heç vaxt gələrə önəm verməməkləri. Çünki insan nə qədər sevdi işlə məşğul olursa, o qədər məhsuldarlığı artır. Bəli, qeyd etdiyiniz kimi indiki zamanda tələbat çox olduğu üçün biz rəqəmsal mühitdə yaşadığımız üçün demək olar ki, hər şey artıq keçib rəqəmsala. Hər hansı özünüz görürsüz ə ödənişlərdir. Hansısa bir dövlət qurumuna gedərək hər şey insanın rahat çığlığı üçün rəqəmləşdirilib və bununla əlaqədar olaraq da bunların təhlükəsizliyini də təmin etmək lazımdır. Təhlükəsizliyi təmin etməsi üçün də ki bir təhlükəsizlik mütəxəssəslərinə daha çox ehtiyac yaranır. Buna görə də bu sahədə az mütəxəssis olduğu üçün Məvacib baxımından da, bəli. Yəni ki, çox ki qi böyük qi qi qiymətləndirilir və ə, gəlir baxımından da. Yaxşıdır. Yaxşıdır. Seçmək Yaxşıdır. olar. Kiber təhlükəsizlik dediyimiz kimi hal-hazırkı əmək bazarının tələb olunan peşələrindəndir və çox güman ki, uzun illər ərzində də ə, hətta inki, bəli, inkişaf eləyəcək daha da. Bəli. Və həm şəhətiyəc olan peşələrdən həmşəyə biri saymaq olar. Bəli. Həm də təzə olan peşələrdən biridir. Bəli. Dostlar, başqa ə, kim olmaq istəyən Mən maraqlıdır. Peşələrlə bağlı ixtisasında artıq tam qərarını verən kimdir? İsə siz? Mən stomatoloq olmaq istəyirəm, amma ona baxmayaraq həm də bə, proqram qurma, kompüter elmində öyrənmək istəyirəm. Çünki çox bizim zamanımızda belə proqram qurma bilmək və kompüteru komp yani kompüter biliklərini hə, bilmək indi hə, bizim həyatımızda çox vacibdir. vacibdir Çünki həli. hər hər yerdə qabağımıza o çıxa bilər. Yəni onlar biliklərdən biliklər bizə kömək edə bilərlər. O həkimlik məsələ peşəsində bə də çalışmışdınız. Bə Bəli, təbii çıxırdı. ki, Hı, yəni bə. siz həmin peşəni ə, daha dərindən öyrəndikcə və onu daha asanlaşdırmaq üçün hansısa bir proqram təminatları yaza bilərsiz. Biz bugünkü gündə stomatoloqa gedəndə təbii ki, görürük. Onlar 3D proqram təminatlarından istifadə edirlər və hansısa belə də maketləri hansı proqram təminatı üzərindən? Yəni siz də bunun üzərində işləyərək 2 dənə həm peşəni, həm kompüter fəsləri bilərək. Çox gözəl. Çox gözəl. Əla. Sizə uğurlar. Sizə uğurlar isə Ə, doğrudan yaxşı fikirdi və mən ə, həmişə uşaqlarla, gənclərlə söhbət eləyəndə sizin ə, verdiyiniz cavabları çox eşidirəm ki, bu gün bilirlər ki, artıq kompüter elmləri, ə, belə deyildi, IT sahəsi tələb olunan peşələrdir. İstənilən sahədə biz mütləq bu sahənin ə, bir hissəsini görürük. Adi ə, belə deyək, hər, hər hansı bir yerə gedirsiniz, gələcəkdə bəlkə elmi işləriniz olacaq, elmi tədqiqatlarınız olacaq. Mütləq onların təqdimatlarını hazırlamaq üçün zəə kompüter bilikləri lazımdır. Siz və ya ki, beynəlxalq ə, elmi konfranslarda iştirak edəcəksiniz məsələn. Sizin mütləq o bilikləriniz olmalıdır ki, konfranslarda da rahat iştirak edə biləsiniz. Belə dostlar, mən hər birinizə təşəkkür edirəm. Sizə gələcək işlərinizdə, fəaliyyətinizdə uğurlar arzulayıram. İxtisas seçimləriniz ümid edirəm ki, heç vaxt sizi yanıltmaz. Uğurlu olar sizin üçün, gələcək karyeranız üçün. Təşəkkürlər bir daha. Əişan bəy, sizə minnətdarlığımı bildirirəm. Uşaqlar üçün maraqlı söhbət oldu, düşünürəm. Beləcə növbəti buraxılışımız yekunlaşır. Siz kim olacağsınız verilişinə baxırdınız. Biz bu gün kibertəhlükəsizlik sahəsindən danışdıq. Sağ olun, sağlamat qalın.